Əfsuslar olsun ki, ölkəmizin müxtəlif yerlərində bəzi xoşa gəlməz hallar məhz nəzərəsizlik ucubatından baş verir. Bəzi yerlərdə torpaqlar zəbt edilir, insanların əlindən alınır, qeyri-ədalətli şəkildə bölünür. Bu cümlədən su resursları qeyri-ədalətli şəkildə bölünür, bəzilərə su çatır, bəzilərə su çatmır. Bütün bunlar bizə yaraşmır. Biz bu qüsurlardan özümüzü təmizləməliyik və təmizləyirik. Və təmizləmə prosesi gedir və gedəcək. Hər kəs bunu bilsin, heç kim hesab etməsin ki, onun hansısa xüsusi imtiyazı var, yaxud da ki, kimsə özünü toxunulmaz hesab etməsin.